Sən otur burada, mənim biraz işim var, sonra gedib yenə gəzərik. Mobil telefon, sosial şəbəkələr və ümumiyyətlə diqqətimizi yayındıracaq hər şey. Nəticədə isə qarşısını ala bilməyəcəyimiz fəsadlarla qarşılaşırıq. Bəs ümumiyyətlə valideynlər uşaqları nəzarətsiz qoymamaq üçün nə etməlidir? Sakinlər arasında apardığımız sorğu göstərdi ki, istənilən halda uşağa nəzarəti valideyn etməlidir. Burada heç bir iş, heç bir bəhanə valideyn diqqətsizliyinə haqq qazandıra bilməz.